tam xəbərlərə baxırsınız. Bir neçə gün öncə özünü məktəbin pəncərəsindən ataraq intihar edən Elena Hacıyevanın intiharının araşdırılması barədə Prezident İlham Əliyev göstəriş verib. Bu barədə Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Hicran Hüseynova məlumat verib. Onun sözlərinə görə bu iş Prezidentin və birinci vitse prezidentin nəzarətindədir. Bununla bağlı bütün dövlət qurumlarına xüsusi tapşırıqlar verilib. Prezident İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyeva aprelin 4-də intihar edən 162 sayılı məktəbin 8-ci sinif şagirdi Elena Hacıyeva ilə bağlı göstəriş veriblər. Bu barədə Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Hicran Hüseynova danışıb. O deyib ki, prezident və birinci vitse prezident məktəblinin intiharının araşdırılmasını tapşırıb. Komitə sədrinin sözlərinə görə, sosial şəbəkələrdə işi dərk etməyən insanlar iradlar tuturlar və populist çıxışlar edirlər. Xüsusilə qeyd etmək lazımdır ki, bu iş ölkə başçısının və birinci vitse prezident Mehriban Əliyevanın diqqətində və nəzarətindədir. Bununla bağlı bütün dövlət qurumlarına, Təhsil Nazirliyinə, Ailə, Qadın və Uşaq Məsələləri üzrə Dövlət Komitəsinə, Daxili İşlər Nazirliyinə xüsusi tapşırıqlar verilib ki, bu iş ciddi araşdırılsın. Bugün bir qrup vətəndaş yenidən həbs olunaraq 30 sutka həbs cəzasını alan keçmiş siyasi məhbus Bayram Məmmədovun həbs olunmasına görə etiraz aksiyası keçiriblər. Lakin çox keçmədən aksiya iştirakçılarından Fatimə Mövlanlı polis tərəfindən saxlanılıb. Bir neçə saatdan sonra isə sərbəst buraxılıb. Bayram Məmmədova azadlıq, işkəncələrə son! Bayram Məmmədova azadlıq, işkəncələrə son! Bugün bir qrup vətəndaş keçmiş siyasi məhbus Bayram Məmmədovun yenidən həbs olunmasına görə etiraz aksiyası keçiriblər. Aksiya zamanı ictimai fəal Fatimə Mövlanlı saxlanılıb, lakin bir neçə saatdan sonra sərbəst buraxılıb. Məmmədova azadlıq, işkəncələrə son! Siyasi məhbuslara azadlıq, işkəncələrə son! Aksiyanı təşkil eləməkdə dediyim ki, baxın, bəlkə də burada olanlar 5.35.1 nəzadından həbs olunacaq. Amma baxın özünüz, heç mən müqavimət göstərmirik, içməyə əsayişi pozmuruq. Ya, xayiş eləm, baxın, zorakılığı bu adamlar edir. Zorakılığı siz. Siyasi məhbuslara azadlıq. Azadlıq. Siyasi məhbuslara azadlıq. Siyasi məhbuslara azadlıq. Yası məhbusları azadlıq! Qadın, ne diyorsun? Ne diyorsun? Gel buraya! Bırak! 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 Siyasi məhbusları azadlıq! Siyasi məhbusları azadlıq! Siyasi məhbusları azadlıq! Siyasi məhbuslara azadlıq! Siyasi məhbuslara azadlıq! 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 Aparma onu! Keçin, yavaş, yavaş, yavaş! Azadlıq! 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 Danışın, danışın! Azadlıq, niyə tutuz onu? Tansiyon mu yapalım? Otur, dağıtın! Hansı bölmə yaparız, deyə bilərsiniz? 25-ci bölmə? 25. Oldu. La sür! Gediriyorum biz dostum. Nə baş verdi, nə olur? Siyasi məhbuslar azadlıq üçün yığışmışdıq, azadlıq tələb eləyirdik. Ona görə yığışmışdıq, gördüyünüz kimi, gördüyünüz hər şey göz qabağındadır. Həbs, yenə həbslər olundu. Asur çıxıram. Dağlı nədir o kişi? Kes, kes, kes. Burda nə keçmir? Keçin. Keçin, burda yolu bağlama. Hal-hazırda azadlıqdayıq, təxminən 2 saat yarım. Nizami rayonu 25-ci polis bölməsində saxlanıldıqdan sonra azadlığa buraxıldıq. Saxlanılmağımızın səbəbi nə idi? Biz Bayram Məmmədova azadlıq, siyasi məhbuslara azadlıq, işgəncələrə yox tələbindən bir aksiya təşkillədi. Aksiyanı mən və yanımdakı İçmai Fayal Günarə xanla bir yerdə təşkilləmişdi. Keçmiş siyasi məhbus Rüfət Səfərovdan da xəbər var. Çox təəssüf ki, xoşa gəlməz xəbərdir. Belə ki, səhhətində ciddi problemlər yaranıb.
May ayında prezidentin əf sərəncamı ilə azadlığa çıxan keçmiş siyasi məhbus Rüfət Səfərovda hepatit C xəstəliyi aşkarlanıb. Bu barədə atası Eldar Sabiroğlu məlumat verib. Atasının sözlərinə görə Rüfət səhhətindəki problemlərə görə Ankarada müalicə alırdı. Dünənsə analizlərin nəticələri çıxıb və xəstəlik aşkarlanıb. Atasının sözlərinə görə Rüfət həbs olunmamışdan qabaq check-up müayinədən keçmişdi və heç bir problemi yox idi. Onun fikrincə Rüfət bu xəstəliyə həbsxanada yoluxub. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri yenidən bir araya gələcəklər. Görüş aprelin 15-də Moskvada keçiriləcək. Görüşdə ATƏT-in Minsk qrupunun həmsədri olan ölkənin Xarici Siyasət İdarəsinin rəhbəri qismində Rusiya Xarici İşlər Naziri Sergey Lavrov da iştirak edəcək. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri Elmar Məmmədiyarov və Zöhrab Mnasakayanın görüşü aprelin 15-də Moskvada keçiriləcək. Məlumata görə bu barədə Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. O bildirib ki, görüşdə ATƏT-in Minsk qrupunun həmsədri olan ölkənin Xarici Siyasət İdarəsinin rəhbəri qismində Rusiya Xarici İşlər Naziri Sergey Lavrov da iştirak edəcək. 2013-cü ildə prezidentliyə namizəd olmuş yazıcı Rüstəm İbrahim Bəyev Dor telekanalına müsahibə verib. O öz müsahibəsində maraqlı məqamlara toxunub. Onun kanala verdiyi müsahibəsində ən ilginc açıqlaması isə 2013-cü ildə prezidentliyə namizədliyini irəli sürməsindən duyduğu peşmançılıq olub. Yazıcı kinorejissor Rüstəm İbrahim Bəyev Dor telekanalına müsahibə verib. Yazıcı Azərbaycan hökuməti ilə əlaqələrinin kəskinləşməsindən danışıb. Rüstəm İbrahim Bəyev əmindir ki, Azərbaycanda hakimiyyət öz mahiyyəti itibarilə yekcins deyil. Onun sözlərinə görə bir neçə il bundan əvvəl Bakıda onun başının üstünü təhlükə alıbmış. Yazıçının sözlərinə görə Bakıda onu titullarından və mükafatlarından məhrum etməyə çağırıblar. Hətta prezidentə müvafiq fərmanın layihəsi də təqdim olunub. Ancaq İlham Əliyev həmin fərman layihəsini sözün hərfi mənasında cırıb atıb. Sizə deməliyəm ki, bu həqiqətdir. 5 ay əvvəl mənim bütün titullardan və mükafatlardan məhrum edilməyim barədə prezident fərmanının layihəsi ona təqdim olunanda o bu biabırçılığı qurtarın deyib və həmin layihəni cırıb atıb, deyə İbrahim bəy bildirib. Rüstəm İbrahim Bəyev 2013-cü il prezident seçkilərində iştirakından da danışıb. Onun sözlərinə görə, müxalifət qüvvələri onu prezident postuna öz namizədliyini irəli sürməyə sözün müstəqim mənasında təhrik ediblər və o, öz keçmiş qərarına görə çox heyfslənir. Məşhur Wikileaks saytının yaradıcısı Juan Assange saxlanılıb. Ekvador onun siyasi sığınacağını ləğv etmək qərarına gəlib və London polisini səfirliyə dəvət edib. Ancaq səfirliyin illərdir qurduğu Juanın nəyə görə London polisinə təhvil verməsi məlum deyil. Britaniya polisi Wikileaks saytının yaradıcısı Juan Assange-nin saxlandığını bildirib. Məlumata görə, polis əməkdaşları Assange-nin sığındığı Ekvator səfirliyinə dəvət olunublar. Ekvator onun siyasi sığınacağını ləğv etmək qərarına gəlib. London polisi aprelin 11-də bildirib ki, Assange-in saxlanılıb və mümkün qədər tez məhkəmə qarşısına çıxarılacaq. O, 2012-ci ildən Ekvatorun Londondakı səfirliyində gizlənirdi. İlkin olaraq, iki qadının 2010-cu ildə səsləndirdiyi cinsi təcavüz və zorlama ittihamları ilə İsveçə ekstradisiya olunmaqdan yayınıb. Sonradan isə Britaniyanın özündə zaminə buraxılma şərtlərini pozduğuna görə həbs təhlükəsi olduğundan səfirlikdən çıxa bilmirdi. Əvvəlcə, səfirlikdə qonaq kimi xoş münasibət görürdü, ancaq bu, Cənubi Amerika ölkəsində hakimiyyət dəyişincə onun kənar şəxslərlə təmasları məhdudlaşdırıldı. İnternetə çıxışı kəsildi. 47 yaşlı Avstraliyalı Birləşmiş Ştatların Əfqanistan və İraq müharibələrinə dair 500 minədək gizli sənədini sızdırmaq ittihamı ilə mühakimə oluna bilər. Ötən il ABŞ-ın Virginia ştatında prokurorlar Assange-nə açıqlanmayan ittihamların olduğunu bildirmişdilər. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmə ümidi ilə hələlik.